Neftçalanın Xıllı qəsəbəsi rayonun ən böyük yaşayış məntəqələrindəndir. Amma mövcud vəziyyət səbəbindən qəsəbə sanki ucqar bir kəndi xatırladır. Artıq illərdir qəsəbənin yolları bərbad durumdadır. Sakinlər deyirlər ki, nə yayımız yayda, nə də ki, qışımız qış. Toz torpaq, palçıq əlindən hərəkət etmək çətindir. İzləyək. Yolumuz yaman güzeldir. Şikayetimiz yoldandır. Qəsəbənin əsas yolları asfaltlansa da bəzi küçələrdə vəziyyət acınacaqlıdır. İstifadəyə yararsız yoldan keçərkən piyadalarla yanaşı sürücülər də əziyyət çəkir. Qarlı yağışlı havada vəziyyət iki qat çətinləşir. Xəstəmiz oldu, bura təcili yardım gəlir. Nə skora girə bilir, nə taksi girə bilir, nə insanlar girə bilir. Məktəblilər həmçisi dartına-dartına, uşaqların valideyninin qucağında məktəbə gedir. Bərbad gündədir daha da, faktla göz qabandadır. Qəsəbədəki mövcud problemlə bağlı Xıllı bələdiyyəsindən bildirildi ki, yolları təmir etmək üçün büdcədə lazımi qədər vəsait yoxdur. Vəsait ayrıldığı halda həmin küçələrin yolları təmir olunacaq. Yaqub Mehdoğlu, Vüqar Qalibovlu, Şəfəq Abbas, Bez Xəbər, Neftçala.